Salam, hər vaxtınız xeyirli olsun, dəyərli YouTube kanalı izləyicilərimiz. Bugün sizi qarşılayıram. Abşeron rayon Masazır qəsəbəsində yeni satışa çıxarılmış, təmiri hələ tamamlanmamış, yəni təmirə aid son tamamlanma işləri gedən bir həyat evimizlə tanış edirəm. Baxın, evimizin xarici görünüşü bu formadadır. Qeyd edim ki, bəri başdan sənət kupça, kommunallar, qaz, su, işıq və mərkəzi kanalizasiya sistemidir. Qeyd edim ki, evimiz avtobus dayanacağının maksimum halda olar 100 metr məsafədə və gördüyünüz kimi evimizin bu hissəsi, gördüyünüz kimi yarıya kimi asfalt gəlir, olar bir 50-60 metri quruntavoy. Çox hündür bir ərazidə yerləşir. İndi eyvana çıxanda göstərəcəm sizə ərazini. Pulla idarə olunan giriş qapısıdır, əlavə əl qapısı. İdeal bir iş görülüb və onu da qeyd edim ki, evimizin tikilişi qoşa daş, mərtəbələr arası monolit beton və iki yerdən əlavə kəmər fırlanılıb. Baxın, evimizin həyət yanı sahəsini və xarici görünüşünü bir daha göstərirəm sizə. Qeyd edim ki, evimiz... Baxın, bu formada xarici görünüşü var. Pəncərələri, şəbəkə pəncərələr, xarici görünüşü belə bir gözəl rəngdən istifadə olunubdur. Həyətinə rahatlıqla iki maşın daxil etmək olar və çox hündür bir zirzəmisi var. Baxın, 2 metr hündürlüyündə deyərdim ki, zirzəmisi var və zirzəmiyə düşən pləkənlərimizdə gördüyünüz kimi ağlay daşlarla döşənilib. Qapısı baldıq olduğu səbəbindən göstərə bilməyəcəm. Giriş qapısıdır, əl qapısı. Həyətin, gördüyünüz kimi, burada əkin üçün az da olsa yer saxlanılıbdır və suyun sayğacı, su xətti və belə bir teras. Dəyərli kanal izləyicilərimiz, keçək evimizin iç təqdimatına. Baxın, terası göstərirəm sizə. Baxın, belə bir bisetka teras kimi nəzərdə tutulub və onu da qeyd edim ki, ev sahibinin burada bir... Maşılıq deyərdim, yəni yaddan çıxan bir şey olub ki, bunu bu pəncərəni, qapılı bir pəncərə qoysa, yəni onu sonradan özünüz deyə bilərsiniz. Bu isə mətbəxtdir, yəni rahatlıqla mətbəxtdən bura keçid olardı. Onu istədiyiniz kimi özünüz də edə bilərsiniz və belə bir geniş dəhlizimiz var. Qapıların qoyulmağı qalıbdır və pləkənimizin laklanmağı, belə bir geniş qonaq otağımız var. Evdə ən xoşuma gələn şey nə oldu? Adətən... Qonaq otağın böyük qoyurlar uzununa, amma qonaq otağına en vermirlər. Eni az olur, amma bu evimiz maşallah olsun. Uzunu da, eni də standartdır və mətbəxin genişliyi. Gələn müştərilərimiz adətən xanımlar. Mətbəxin kiçik olmağından şikayətlənir ki, bu boyda ev tikirsiniz. Mətbəxi niyə belə kiçik salırsınız? Gördüyünüz kimi, bu evimizdə də mətbəx genişliyi. Yəni, bunlar hamısı düşünülüb, proyekt cızılıb, tikilib. Və qeyd edim ki, bütün beton olduğu üçün mətbəxtdir, sanitar qovşaqdır, bütövlüklə istipoldur. Gördüyünüz kimi yer mərmərdir və birinci mərtəbədə yerləşən sanitar qovşaq. Dəyərli kanal izləyicilərim, onu da qeyd edim ki, deyərdim ki, satışda bu genişliyində 4 otaq bazarda yoxdur. Birinci mərtəbədə yerləşir qonaq otağımız, mətbəx. Sanitar qovşaq, pləkənimizin altında qladovka var idi və ikinci mərtəbədə isə yerləşir yataq otaqlarımız və sanitar qovşaq. Mərtəbə arası monolit beton videonun əvvəlində də demişdim. Keçirik ikinci mərtəbəyə. İkinci mərtəbədə də sanitar qovşaqdan başlayayım ki, baxın, belə bir geniş sanitar qovşağı var. Bu evi rahatlıqla 5 otaq da etmək olardı, amma ev sahibi genişliyi bəyəndiyi üçün... Evimizi 4 otaq, amma geniş 4 otaq edibdir. Pəncərələrinin qarşısı açıq. Hər bir pəncərəsinin qarşısı açıqdır. Günəş işığı rahatlıqla bütün otaqlarımıza düşür və fikir verdinizsə, evdə işıq yandırmamışam. Yəni, otaqlarımız özü işıqlıdır. Sonda olaraq, eyvanı göstərirəm sizə və onu da qeyd edim ki, ətraf hər bir şey, yer yaşayışdır. Dəyərli kanal izləyicilərimiz, evimiz haqqında ümumi məlumatı bir daha verim. 2 mərtəbə, 4 otaq, mərtəbələr arası monolit beton, qoşa daşla, əlavə 2 yerdən kəmər fırlanmış evimiz 118 min manatla satışa çıxarılıb, real alıcıya razılaşmaqda olacaq. Abşeron rayon Masazır qəsəbəsi avtobus dayanacağından maksimum halda olar 100-150 metr. İzlədiyiniz üçün təşəkkürlər. Ətrafının məlumatı üçün 070-330-90 nömrəmlə əlaqə saxlaya bilərsiniz.